Salam, hoş gördük, güzel hanımlarımız. Kadın kadına desteği olacak məqsədlə mən də qoşulanlardanım. Mən istəyərdim ki, hər zaman olduğu kimi, hər zaman düşündüyüm kimi bütün xanımlarımız gözəl olsun. O yüzden de biz sizlere her defa fərqli-fərqli mövzular hazırlayırıq. Bu defaki mövzumuzla sizi tanış etmək istəyərdim. Bu defaki mövzumuz sizlere highlighter yani mövzudur, yani işıqlandırıcı. Yani highlighter dedikdə biz işıqlandırıcı bir effekt üzdə yaratmaq üçün istifadə olunan məhsullar nəzərdə tuturuq. O concealer de ola bilər və parıldadıcı bir effekt ola bilər. Bəziləri highlighter dedikdə sadəcə parıltı nəzərdə tutur. Xeyr, mən sizin nəzərinizə çatdırmaq istəyirəm ki, highlighter zonası, yəni işıqlandırıcı zonalar adlanır və bunlar concealer formada olur və bildiğiniz kimi parıltı formasında da olurlar. Mən sizə parıltı formasında olan highlighterlərdən danışmaq istəyərdim. Onlar fərqli olurlar. Məsələn, elələri var ki, toz halında olan highlighterlər olur. Var, daha kompakt, daha bərk halda olan. Toz halında olan highlighterləri siz əldə edə bilərsiniz. Inglot'da, yəni mən bildiyimə görə Inglot'da və bəzi başqa bir firmalarda var. Yəni mən niyə görə Inglot firmasından danışmaq istədim? Çünki bunu çox bəyənirəm. Yəni toz halların bir neçə nömrələri var və hər nömrələrinin də məndə var və istifadə edirəm. Həm özümdə, həm də yəni istənilən müştəridə istifadə edirəm. Və yaxud da MAC-dan ala bilərsiniz. Orada da çox yaxşı yəni toz halında deyil, sadəcə kompakt, yəni preslənmiş highlighterlərimiz var. Sonra yəni gördüyünüz bu Jeffree Star adında bir highlighterlərimiz də var. Yəni gördüyünüz kimi bunlar da çox maraqlı bir highlighterlərdir. Yəni bunların da fərqli rəngləri var. Və s. çox highlighterlər var bildiyiniz kimi. Məsələn, mən highlighter zonalarını sizə təqdim etmək istəyirəm və yəni məni izləyin. Gördüyünüz bu highlighter Anastasiya firmasından olan highlighterdir. Yəni bildiyiniz kimi yeni çıxdığı üçün yəni hər kəs o highlighterdan danışır. Mən də əldə elədim və istəyərdim ki, sizinlə necə istifadə eləmək olar, yəni paylaşım edeyim. Highlighterləri hər hansısa bir balaca bir, nazik bir kist vasitəsilə istifadə edə bilərsiniz. Yəni gördüyünüz bu kistlərdən və yaxud da bu tip bir kistlərdən alıb istifadə edə bilərsiniz. Mən hal-hazırda balaca bir kistdən istifadə etmək istədim. Yəni ilk öncə fixator highlighterin ya özünə və yaxud da kistə fixator vurmaq lazımdır. Yəni makyajı saxlayan bir fixator. Əgər yanınızda fixator yoxdursa, o halda siz kistinizi bir nəm salfet vasitəsi ilə biraz nəmləndirib sonra üzünüzə vura bilərsiniz. Yəni highlighterə vurub highlighter kistə daha yaxşı oturacaq. Hal-hazırda mən istəyərdim ki, sizə göstərim. Yine. Siz highlighter'ı yanaq hissədən tutmuş, düz qaşın, yəni qaraq hissəsinə qədər, yəni bitəcək sonuna qədər vura bilərsiniz. Sonra alın hissə, yəni İki qaşın arasına vura bilərsiniz. Çox xanımlarımız göz altı highlighterda istifadə edir, yəni highlighter vururlar. Amma mən deyərdim ki, göz altı, əgər sizdə çox güclü highlighter desə, onu göz altına vurmayın. Sadəcə biraz soft, daha yumuşaq highlighterlər, məsələn MAC-da əldə edə bilərsiniz. Orada daha yumuşaq highlighterlər var, onları göz altına vurmaq olar. Bir də ki, əgər sizin gözünüzün altında qırışlar varsa, heç vaxt highlighter istifadə etməyin. Əgər yanağınızda belə, yəni üzünüzdə hər hansısa bir problem varsa, o yüzdən də yenə də highlighter istifadə edə bilmərsiniz. Çünki siz istifadə etdikcə highlighter, yəni parıldadıcı effekt olduğu üçün getdikcə sizin yəni üzünüzdəki qırışlar daha da qabarıq olacaq. Sonra əgər nəsə bir probleminiz ona varsa üzünüzdə, o daha da üzə çıxacaq. Sonra burun hissəyə vura bilərsiniz. Dodaq üstü. Çənə hissə. Qaş altı. Və
bir daha üstüne geçmek istiyordum. Siz daha da yok çıkıyoruz. Bazı hanımlarımız düşünürler ki highlighter onlar sadece yanak üstüdür. Yani isteseniz yani yanağın özüne bile vurabilirsiniz. O büyük bir yani önem taşımır. Yanağın üstüne vurduqda ise biz daha büyük bir kis götürürük ve yanağa demək olar ki, bizim highlighter haqda olan mövzumuz bitmək üzrədir və mən bir daha sizə başa salmaq istəyərdim ki, xanımlarımız, highlighter dedikdə biz çox vaxtı yəni tək parıltı nəzərdə tuturuq. Xeyr, highlighter dedikdə sadəcə işıqlandırıcı, yəni onu biz parıltı vasitəsilə də əldə edə bilərik və yaxud da concealer vasitəsilə də, yəni bu hissələri açıb concealer vasitəsilə də üzümüzdə olan işıqlığı əldə edə bilərik. Highlighter hansı insanlar istifadə edə bilməz? Əgər üzünüz yağlıdırsa, o vaxtı siz highlighter istifadə edə bilmərsiniz. Çünki üzünüz bir var yağlı, onsuz da zaman keçdikcə nə qədər mat tonal istifadə etsək də, zaman keçdikcə saat yarım, 1 saat, 2 saatdan sonra sizin üzünüz onsuz da parıldayacaq. Ona görə də highlighter effektini sadəcə verəcək. O yüzden de siz elə özünüz normal dəriniz varsa, onu da highlighter istifadə edə bilərsiniz. Məsələn, mənim üz dərim normal dəri tipi olduğu üçün mən o yüzden highlighter istifadə edirəm və xoşlayıram. Getdikcə bu highlighter üzümdə daha da oturur. Yəni bilirsiniz ki, makyaj elədikcə, yəni eləyən kimi görsənmir. 1 saat, saat yarım sonra isə makyaj üzə hopduqdan sonra daha gözəl görsənir. Və highlighter zonalarını elədiyimiz highlighteri yəni daha bəlli eləmək üçün bronzatordan istifadə edə bilərsiniz, bronzer istifadə edə bilərsiniz. Bunlar da sadəcə tünd rəngdə olan bir bronzerlər ola bilər. Siz yanaq hissələrində yəni highlighterin alt hissələrini belə deyək, əgər siz yanağın üstünə highlighter vurmusunuzsa, biraz daha alt hissəyə, yəni yanağın özünə bronzer əlavə etdikdə highlighterin gücü 1-ə 5 artır, daha da effektli görsənir. Mən bronzer etdikdən sonra highlighterim daha gözəl görsənməyə başlayıb. Yəni özüm də çox sevdim highlighterimi. Yəni çox sevdim və çox gözəl olduğunu yəni siz də görürsünüz. Bilmem nə dərəcədə kamera arxasından görə bilirsiniz yoxsa yox. Güzgüdən mən özümü çox yəni üzüm çox yaxşı görsənir. Yanağı üstü parıltısı və alt hissədə olan bronzerdən ikisi bir arada çox qəşəng gedir. Və həmin o bronzerdən mən biraz göz üstü, yəni biraz yuxarıya doğru istəyirəm gözlərim biraz dartılsın yuxarıya doğru. Bu qədər yəni. Bir de nəzərinizə çatdırmaq istəyərdim ki, siz highlighteri həm də qulaq hissəyə də vura bilərsiniz, yəni qulağınıza da vura bilərsiniz. Yəni burada bir gözəl bir şey alınır. Qulaq hissəyə o zaman istifadə edə bilərsiniz ki, saçınız tarım yığılıbsa, onda qulaq hissələr gördüyünüz kimi biraz daha arxa plana keçir. Highlighter vurulanda, yəni demək olar ki, üzdə hər şey arxa plana keçir. Çünki highlighter daha gözəl göstərir üzü. O yüzden de siz qulağa da highlighter vura bilərsiniz və o bir belə deyək, nəsə bir güya ki, qulağınıza bir aksesuar kimi də böyle parıltısı daha gözəl görsənir. Məsələn, mən sevirəm. Nə dərəcədə düzgün olduğunu, doğru olduğunu bilmirəm, sizə başa sala bildim yoxsa yox. Sadəcə siz də mənim kimi bir yoxlayın, qulağınıza da highlighterdən istifadə edin. Şəkillərdə və s. yəni bir videolarda onun effektini daha da güclü olduğunu görəcəksiniz. Keçid almaq istəyirəm boğaz hissəsində olan sümüklərə. Orada highlighter vura bilərsiniz, o da yəni gözəl görsənir. Yəni gördüyünüz bu, biraz boğazın sümüyünü dartırsınız. Yəni highlighterin görsənməyini istəyirsinizsə, boğaz sümüyünü sağ və yaxud da sol hissəyə baxıb dartırsınız. Onda siz eyniylə hər hansısa bir tərəfə baxanda, baxın, yəni hər hansısa bir tərəfə baxsanız, sizin bu sümüklərinizin özü də parıldayacaq.
Ama dartmadan da olmaz. Mütləq dartıb o effekt eləmək lazımdır. Yəni sağ hissəyə və sol hissəyə. Gördüyünüz gibi. Highlighter mövzumuz, bugün olan mövzumuz bitdi. Bir daha nəzərinizi çatdırmaq istəyirəm ki, highlighterlarımız toz və quru, yəni kompakt halda olurlar. Yəni hər ikisi məsləhətdir. Hər hansına gücünüz çatırsa, Inkblot və s. MAC, o da büyücü, bütün firmalardan əldə eləyə bilərsiniz. Yəni çox highlighterlar var, hansı ki istifadəyə yararlıdır. Və son zamanlar mən bir şey yadımdan çıxsa deməkdir. Son zamanlar mən Goddess of Love adında bir highlighter var. Onu da çox bəyənirəm. Siz də alıb istifadə eləyə bilərsiniz. Qiyməti də münasib. Herkesin cebine uygundu. Bugüne olan mövzumuz bitti. Sizlerle inanıyorum ki yine başka bir gün yine görüşeceğiz. Biz gidelim sizler için yeni mövzular aktarışına çıkalım. Gelen sujetlerimizde bizi izlemeye devam edin. Sağ olun, görüşelim.